bu hakimiyyətin qərarlarına inanmıram. Yalancıdırlar bax. Allah da nəticəni yenə də deyəcəm sizə. Mən heç bir nəticəni əldə mən nəticəni əldə eləməsəm birbaşa çıxacam istifa tələb eləyəcəm. Vətəndaş Könül Əhmədova Ədliyyə Nazirliyi qarşısında etiraz aksiyası keçirib. Onun sözlərinə görə onkoloji xəstə olan atası Ələkbər Məmmədov günahsız yerə həbsdədir və şikayətçilər ərizələrini geri çəkib barışıq olmasına baxmayaraq Ələkbər Məmmədov azadlığa buraxılmır. Ailəyə isə bununla bağlı 6 aydan sonra müraciət etməli olduqları bildirilib. Təfərrüatlar video reportajda. Atam Məmmədov Ələkbər Mirzağıoğlu 9 il günahsız həbs yatdı. İndi onun şikayətçisi var idi. Həmin o şikayətçilərdən barışıq ərizələrini almışdıq notaris vasitəsilə. Bir də məntəqə tilkinin vasitəsilə təsdiqlənmiş formada aldıq. Bir ay əvvəl, elə bil ki, ərizədən bir ay əvvəl penitensiyar rəy vermişdi ki, bütün rəyləri yazmışdı, çox gözəl özünü aparmaq qabiliyyəti olub, karsı olmayıb, yəni həbsdə olduğu müddətdə özünü, davranışı çox gözəl olub, müsbət olub hər bir tərəfdən. Amma şikayətçisi olduğuna görə azadlığa çıxa bilməz, müvafiq deyil demişdi. Bir ay sonra məhkəməsi oldu. Bunun barışıq ərizələrini almışdıq. Şikayətçilərdən heç bir şikayətçisi yox. Nizami rayon məhkəməsinin qanunsuz qərarlar qəbul eləyən hakimiyyətin vuran əli Nəriman Mehdiyev qərar çıxartdı ki, güya nə oldu? Bir ay ərzində bu islah olundu. Ay neçəsi olur məhkəmə? Ayın 21-i məhkəmə oldu. Bunlar qərar qəbul elədilər ki, 6 ay sonra müraciət elə. Nə var? Bir ay ərzində bu islah olunmamış sayılıb. Bu kişi artıq 67 yaşını haqlayıb. Xərçəng xəstəsidir. Onkoloji xəstədir. Həm 3 dəfə əməliyyat keçirdim. 9 dəfə ximioterapiya keçirdim. Bunun şikayətçisi yox. Bunu nə, hansı əsasa Nəriman Mehdiyev bunun iddiasını, tələbini rədd elədi. Ədliyyə Nazirliyindən bu qanunsuz qərarları rədd eləməyinə görə, ədalətli qərar çıxardılmasına görə etirazımı bildirirəm. İndi hazırda biz apellyasiyaya şikayət vermişik təz yenidən. Onun Məmmədov atam ay 20 burada yox. Keçən dəfə gəldim, etirazımı bildirdim. Saldılar məni içəri, başımı allatdılar. O baxacaq, bu baxacaq. Gedək biz sizi dinləyək. Yox. Görək məsələmiz nədir? Qanun bizə imkan verdi, çatdır. Nizami rayon hakimi, məhkəməsinin hakimi qanunsuz qərar qəbul eləyir. Hakimiyyətin qanunsuz qərarlarını çıxardan Nəriman Mehdiyev ədalətsiz qərar çıxardıb. Onkoloji xəstə 3 dəfə əməliyyat keçirdi. Bağırsağı çölə çıxardılmış. Heç bir şikayət olmayan. Birinci məhkəmə qərarından şikayətiniz varsa, bununla bağlı yuxarı instansiya məhkəməsinə müraciət edə bilərsiniz. Yuxarı Ədliyyə Nazirliyi baxmır, məhkəmələrə Ədliyyə Nazirliyinə tabedir. Başqa kimsə, heç kimə hansı, kimdən kimə, bığdan saqqala şikayət eləyəcəm, mən kimə deyəcəm mən? Hansı Azərbaycanda ədalətli qərar çıxardan var? Xahiş edirəm, gedək. Günahsız insanlar basılır içəri. Məsələvizi dərindən araşdıraq görək nədir? Dərindən araşdırmağı, bay penitensiyərə zəng elə, onlar çox, Məmmədov Ələkbər Mirzağıoğlu haqqında çox gözəl də məlumatları var. Ərizə verdilər, notaris də təsdiqlənmiş forması ilə. Bu hakim Nəriman Mehdiyev yalancı əsas tutaraq ki, bir ay içində bu islah olundu. Rədd elədi. 6 ay sonra müraciət elə. Bu onkoloji xəstədir. Bu ümid var. Bugündən sabaha ümid var. Xanım, bugündən sabaha ümid var. Mən sizdən xahiş edirəm. Gedək.
qəbul otağına. Siz məsələlərinizlə bağlı. Yox, keçəndə mən gəldim. Sizdə o qəbul şöbəsinin rəisi adı nədir? Kamal Hüseynov. Hə, qəbul elədi. Yalandan ora göndərdi, bura yönləndirdi. Onu, bunu başımın altına elə yastıq qoydu. Mənim elə qərarlarıma da, şahidlərimə də baxan olmadı. Ədalətli məhkəmə olması. İndi hazırda apellyasiya vermişik məhkəmə. Apellyasiya şikayəti qaldırmışıq. O təmin olunsun. Başa düşürsünüz? Mən indi bunu tələb edirəm. Siz çox qəribə bir tələb irəli sürürsünüz. Gəlmisiniz. Deyirsiniz ki, məhkəməyə təsir edir. Qarşı tərəfdə gəlib eyni iddia ilə çıxış edə bilər ki, siz məhkəməyə təsir edin. Axı, kimin məhkəməyə təsir edir? Təsir olub ki, bunlar qanunsuzluq qərarı çıxardırlar da. Məhkəmə qarşılıqlı çəkişmə əsasında aparır. Qarşılıqlı çəkişmə olmuyor. Əgər sizin barışıq olub, barışıq olub. Ərizələri də var, delasına tikilib hamısı. Əvvəl şikayətçisi var idi, deyək ki, bunu buraxmırdılar, əsas tuturdular onu. İndi heç bir şikayətçisi yoxdur. Başa düşürsünüz? Bunu nəyi indi əsas tuturlar? İndi hal-hazırda Bakı Apellyasiya Məhkəməsində baxılır. Göndərildi, artıq şikayəti vermişik ora. Vermişsiniz Bakı, hal-hazırda baxılır, iclas təyin olunur. Baxılmayıb, hələ gün təyin olunmayıb. Yaxşı, gün mən təyin olunmayıb, belə çıxır siz gəlib. Yəni, bir dəqiqə, mən bilirəm ki, dəvət etməklə məhkəməyə təsir eləmək istəyirsiniz də. Bir dəqiqə, apellyasiyada rayon məhkəməsinin çıxartdığı qanunları qüvvəsində saxlayır. Haqqını verirsən, ay qardaş, haqqını verirsən, pulunu verirsən, ədalətli alırsan. Pulunu vermirsən, ədalət gözləmə bu Azərbaycan hakimiyyətində. Başa düşürsünüz? İndi pulum yoxdursa, o deməkdir kişi orada ölməlidir, atam ölməlidir. Bu hakimiyyət qatildir, insan haqlarını tapdalayan hakimiyyət, nəyə görə vətəndaş hüquqlarını tapdalamalıdır? Necə oldu görürsünüz? Könüldür, adım könüldür. Gəlin keçək qəbul otağına. Məsələmizlə bağlı biz sizin ərizənizi alaq. Bəli, bunu qoyuram sizdə. Biz ərizələri hansına baxmışsınız? Bunu qoyuram sizdə. Bunu qoyuram sizdə. Bunu qoyun. Oxuyun. Boşmasını qoyun. Gedək ərizənizi də yazın. Ərizənizi də yazın. Aidiyyatsız da baxılıb, araşdırılıb qanun çərçivəsində nə kömək lazım. Potensial da sözü vermişdi ki, qanun çərçivəsində eləyəcək. Potensial. Qanun imkan verdi. Qanun imkan verdi, onun yerini dəyişdirilə bilər. Amma siz nə edirsiniz? Pul mənbəyini saxlayırsınız. Biz burada danışmaqla, nəyisə müzakirə eləməklə heç nəyə nail ola bilmərik. İçəri girəndə nəyisə nail biz en azından, sizin müraciət. Yox, heç bir nailiyyətim olmadı mən. Keçən dəfə də girmişdim də içəri. Yaxşı, indi siz burada səs-küy yaratmaqla, mətbuat nümayəndələrinə dəvət eləməklə nəyə nail olmalısınız? Burada məsələ həll olunmur. Gəlin gedək. Gəlin gedək qəbul otağına. Gəlin. Sizin müraciətimiz. Məsələ burada həll olunmur ki. Gəlin. Orada da həll olunmur. Gəlin. Təbii ki, məhkəmə baxışında olan məhkəmə dinləyə bilmir. Gəlin. Siz kimsiniz də özünüz tək milyardsız da? Katibliyin əməkdaş. Adını söyləyin. Emil. Gəlin. Gəlin orada dinləyin. Siz gəlin. Adında qəbul şöbəsinin rəisi dedi ki, səni yönləndirəcəyik şeyə, pentensiyara, ora zəng elə, bura zəng elə, heç biri də telefona cavab vermir. Bir müddət belə məni aldatdılar, sabah zəng elə, bir su gün zəng elə, elə-elə uzada, axırda da dedilər ki, bizlik deyil, biz bu işə baxmırıq. Kim baxır onda yaxşı? Şənim xanım, hal-hazır ki, görüşdə tələbləriniz nədir və? Mən ədalətin bərpasını istəyirəm. İnsan haqqının tapdanmasını istəmirəm. Onun onkoloji xəstəliyi var. 3 dəfə əməliyyat keçirdib, 9 dəfə ximioterapiya keçib. Şikayətçisi yox. Heç bir nöqsanı yox. Bunun nəyə görə bu? 6 ayı əsassız yerə uzadırlar, 6 aydan sonra müraciət elə deyil. Bu hakimiyyətin qərarlarına inanmıram. Yalancıqla bax, Allah da nəticəni yenə də deyəcəm sizə. Mən heç bir nəticəni əldə edəm. Mən nəticəni əldə eləməsəm, birbaşa çıxacam, istefa tələb eləyəcəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.